İmam Zaman qeybdədir. Bilmirəm, Allah eləməsin, gəlib birdən mən burada olsaydı, mənə Allah eləməsin deyər ki, sən bir gün mənə silah çəkəcəksən. Bilmirik, axı potensial neçə nəfər belə adam var içimizdə. Özüm qarışıq deyirəm. Mən heç zaman cəmaata bədgüman deyiləm və inanmıram da bu məclisdə elə adam olsun. İnşallah ki, yoxdur. Amma bizə deyən yoxdur axı ki, sən gələcəkdə bunu eləyəcəksən. Amma içimizdə gələcəkdə pis iş görmək potensialı var, gizli evlərimiz var ki, gələcəkdə ona çevrilə bilər. Məsələ ciddidir yəni. Məsələ çox ciddidir, mövzu çox ciddidir. Üzərindən keçiləsi məsələ deyil. Adam başqalarından öz eyblərini gizlətməlidir, amma özü eyblərinə baxmalıdır, qəbul eləməlidir. Bəzən eybimizdən agah olmaq bəsdir. Eybimizdən xəbərdar olmaq bəsdir. Deyən ki, məndə təkəbbür var. Bunu dedin, ha, məndə təkəbbür var və baxdın ha o təkəbbürə özündə. Bu, əlac eləyə bilər ki, o təkəbbür aradan geçsin. Bəzən zəhmət çəkib bunu da eləmirik və inkar edirik. Ay bala, niyə inkar edirsən? Bir diyan deyirəm, var da bəlkə var, özünlə danışanda, Allahla danışanda. Bəzən baxmaq kifayətdir ki, təmizlənəsən.